Ama bu zayıflama o demektir değil ki Ukrayna ordusu hücumlarını dayandırır. Hayır. Ukrayna ordusu irəliyir. Tutalım dünən her gün 1 kilometre irəliyirdisə, ola bilsin ki bugün 300-400 metre və yaxud da ki yarım kilometre irəliyir. Bugün gündəmdə duran əsas məsələ Qərbin Ukraynaya yeni tipli uzaq vuran yaylım ateşli silahların verilməsidir. Havaya nəzarət etmək üçün müasir tipli təyyarələrin verilməsidir ki bunlar müzakirədədir. F-16, F-15, F-16 təyyarələrinin verilməsidir. Ondan sonra hədəfləri 150 daha uzaq məsafələrdə vurmağı bacaran yeni raket sistemlərinin verilməsidir. Bu raket sistemlərinin verilməsi artıq qərarlaşdırılıbdır. Bu günlərdə Ukraynaya təhvil veriləcək. Amma təyyarələr məsələsində nəsə müəyyən bir çəkingənlik var. Güya bunu Rusiya özünə qarşı sui-qəsd kimi qiymətləndirəcək və nüvə silahına əl atmaqla Qərbi təhdid edə bilər. Mən bir daha təkrar edirəm. Nüvə silahının tətbiqi məsələsi gündəlikdə deyil, mümkün deyil. Və bunun üzərində durmaq istəmirəm. Əgər cənab Qərblilər, siz müharibəni elan etdiyiniz kimi yazın ortalarına qədər qurtarmaq fikrindəsinizsə, Ukraynalılara istədikləri silahı verin. Xüsusilə döyüş təyyarələri verin. Uzaq vuran yaylım ateşli silahlar verin. Və digər silahlar da. Sağ olun, Ukrayna ordusunu yedirib içirdirsiniz. İsti geyimlərlə təhsis edirsiniz. Əhalini də həmçinin. Bunlar çox yaxşıdır. Amma Ukrayna bir an öncə ərazi bütövlüyünü təmin edib Rusiya üzərində qələbəni qazanmaq istəyir. Siz Avropalılar da istəyirsiniz ki, tezliklə Rusiya məğlubiyyətə düçar olsun və dünya düzənini yenidən formalaşdırmağa başlasınlar. Onu da deyim ki, Ruslar deyirdilər ki, ay bu qış Avropalılardan soyuqdan donacaq, bu proses baş vermir. Niyə baş vermir? Əvvəla qaz göndərməkdə, az miqdarda qaz göndərməkdə davam edir. Azərbaycan artıq yanvardan qazın göndərilmə həcmini 2 qat artıracaqdır. Bu günlərdə Türkiyədə, Ankarada Türkmənistan, Azərbaycan və Türkiyə dövlət başçılarının görüşü olacaq. Söhbət Türkmən qazının, Qazaq qazının, Özbək qazının Transxəzər, Xəzərin dibindən keçirilməklə Azərbaycan üzərindən Avropaya göndərilməsi məsələlərinin həll edilməsidir. Burada kilid dövlət, açar dövlət Türkmənistandır. Türkmənistan bir qədər çəkingənlik edir. Amma son dövrlər onu göstərir ki, Türkmənistan artıq Rusiyanın taleyini bildiyindən artıq o qorxu hissini və s. hamısını kənara atıbdır. Və Amerikanın da şəmsiyyəsi altında Transxəzər neft və qaz kəməri layihələri, əvvəl qaz kəməri, ardınca neft kəməri layihəsi işə düşməlidir. Özü də çox asanlıqla işə düşə bilər. Yəni onun çəkilişi və istismara verilməsi uzağı bir il, bəlkə də daha tez vaxt çəkə bilər işə başlasalar.